Adam benim babam, derdi dağlardan büyük, çaresiz beli bükük ey. Bu adam benim babam, sekiz köşe kosketiyle, omuzunda sakosuyla ey. Cibinde yok parası, bofradır cigarası, yüreğindedir yarası. Altı çocuk büyütmüş, bir işçi maaşıyla, bu adam benim babam hey. Ağlama benim babam, dert etme naçar babam, kara gün geçer babam hey. Bir kapıyı kapayan yine kaçar babam, aldırma benim babam. Ağlama mazlum babam, dert etme naçar babam, kara gün geçer babam hey. Bir kapıyı kapayan yine açar babam, aldırma benim babam hey hey. Babam derdi dağlardan büyük, çaresiz beli bükük ey. Bu adam benim babam, derdi dağlardan büyük, çaresiz beli bükük ey. Hey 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 hey. Bir gün olsun gülmemiş, rahat nedir bilmemiş, gözyaşını silmemiş. Bir lokma ekmek için kimseye eğilmemiş, bu adam benim babam hey. Ağlama benim babam, dert etme naçar babam, kara gün geçer babam hey. Bir kapıyı kapayan yine açar babam, aldırma benim babam. Ağlama mazlum babam, dert etme naçar babam, kara gün geçer babam hey. Bir kapıyı kapayan yine açar babam. Allah büyüktür babam hey. Ölüm seni haklamadı, ölümü haklayıp gittin. Sabahı qatdın dünənə, ömrü qabaqlayıb getdin. Hər vaxtınız xeyir olsun, möhtərəm televiziya tamaşaçıları, dəyərli ozan sevərlər. Şair Elman Tovuzun niskil dolu bu misrasını əbəs yerə xatırlamadım. Əzizlərimiz, bugün müasir Azərbaycan aşıqlığının ən tanınmış simalarından biri, ömrünün 35-ci baharında vaxtsız sıralarımızı tərk edən Azər Xanlaroğlunun sənət yoluna nəzər yetirəcəyik. Mən məmnuniyyətlə həm söhbətim olan dəyərli ziyalılarımızı sizə təqdim edirəm. Beləliklə, yazıcı publisist Şərif Ağayar və şair publisist Ehtiram İlham. Xoş gördük hər birinizi. Xoş gördük. Ustad ocağından Aşıq Aydın Çobanoğlunun övladı, həm bağlamanın, həm qara sazımızın gözəl ifaçılarından biri Səyyad Aydınoğlu bugünlə səsləşdiyi üçün məxsus olaraq bu adam mənim babam deyə bir musiqini təqdim etdi. Məlumdur ki, hər bir sənətkarın xalqın qəlbində bir heykəli, bir sevgi abidəsi olmur. Həm Aşıq Xanlar, həm də Azər Xanlar oğlu o sarıdan,
xoşbəxt idilər ki, onların xalqın qəlbində bir sənətkar heykəli, bir sənətkar obrazı var. Ümumiyyətlə gəlin sənət və sənətkar anlayışına aydınlıq gətirək. Çox sağ olun Qorxmaz müəllim. Mən əvvəla bu gözəl verilişə görə sizə bütün zəhməti keçənlərə təşəkkür edirəm. Sənətlə bağlı bilirsiniz ki, çoxlu deməli fikirlər mövcuddur, çoxlu qənaətlər mövcuddur. Mənə görə bunların içində ən optimalı bundan ibarətdir ki, yəni insan yaratmaq eşqi ilə Tanrını imitasiya eləyir və həm də sənət həyatın faniliyinə, dünyanın faniliyinə meydan oxumaqdır. Yəni belə bir fikir var, deyir ki, dünyada heç nə vaxtsız olmur. Ölümlər də, doğumlar da. Məsələn, bizə görə elə bugün işığına yığışdığımız Azərxanlar oğlu dünyadan doğrudan da çox vaxtsız köçüb. Yəni bizim hesaba görə 35 yaş, ümumiyyətlə gənclik hələ tam qurtarmayan bir yaşdır da. Amma bir başqa rakursdan da yanaşanda atası xanlarla birlikdə sanki ikisi hərəsinin öz yeri olmaq şərti ilə sanki bir sənət epoxasını başlayıb və bitiriblər. Mənim içimdə belə bir dəyər var bunlar üçün və mənə görə bu az ömründə xanlar Məhərrəmov da o qədər çox yaşamadı, birisi heç 50-yə çata bilmədi. Bu az ömürləri içərisində məhz yaratmaq, Tanrının sözün yaxşı mənasında yamsılamaq və eyni zamanda həyatın faniliyinə, keçiciliyinə meydan oxumaq baxımından nələrsə eləyə bildilər və bu nələrsəni mən biraz təvəzzükarcasına deyirəm və çox şey eləyə bildilər doğrudan. Təşəkkürümü bildirirəm. Ehtiram ilhamın da ürəyi dolu olmalıdır. Çünki aidiyə yaxın idi. Onların yaradıcılığını xanlar Məhərrəmovdan başlayaraq ta Azərə onun ömrünün sonuna qədər izləyən, müşahidə edən və onların uğuru ilə sevinən birisi kimi. Buyurun. Çox sağ olun Qorxmaz müəllim. Doğrudan da Azərbaycan mədəniyyətində, Azərbaycan ozan sənətində həm xanlar, həm Azər xanlar öz möhürlərini vurdular Azərbaycan aşıq sənətinə. Adətən saz havaları hər hansı bir aşığın adı ilə qalır. Yaranan bizdə çoxsaylı saz havaların hər birinin arxasında bir ustad bir aşıq dayanır, mükəmməl bir sənətkar dayanır. Baxmayaraq ki, aşıxanlar heç bir saz havası yaratmadı. Aşıxanlar bir misra belə şeir yazmadı, bir misra belə özündən sonra söz qoymadı. Ancaq aşıxanların gördüyü, aşıxanların Azərbaycan mədəniyyətinə verdiyi töhfə az qalı ölçə gəlməzdi. 13 ildə aşıxanlar həyatda yoxdur. Amma mən sizin inandırıram ki, bugün ölkədə hər gün aşıxanların adı çəkilir. Ən azı saz sevənlər tərəfindən, söz sevənlər tərəfindən. Xanların qazandığı məhəbbət, xanların qazandığı sevgi uzun illər Azərbaycanda saz sənəti yaşayana qədər davam edəcək. Azər Xanlaroğlu Azərbaycanda bir məşhur bir atalar məsəlini həyatı ilə sübut eləmiş adamdır. Ustad oğlundan şəhər doğulmuş. Azər Xanlaroğlu bütün varlığı ilə, bütün ruhu ilə, bütün eşqi ilə, sevdası ilə, saza, sözə o qədər bağlı oldu ki, bizim ustad şairimiz Məmməd İsmailin sözü ilə desək, sazın məcununa çevrildi. Azərsevərlərin ürəyin datlanır ki, nə vaxt onun barmaqlarından süzülən bir musiqi təqdim olunacaq, nə vaxt ekrana onun görüntüsü gələcək. Heç insafdırmı ki, biz onları belə bir o xoş ovqatdan uzaq tutaq. Bu intizara son qoymağın vaxtıdır və elə Azərin də, aşıxanların da ruhuna ehtiram əlaməti olaraq əzlərimiz lap illər əvvələ qayıdırıq. O illər ki, hələ onda Azər də balacaydı, sənət yollarında yeni-yeni addım atırdı, hələ həyatın və sənətin o enişini, yoxuşunu duymurdu. Sadəcə sazı bağrına basıb 12 yaşlı uşağın ürəyi ilə, dünya görüşü ilə ərsəyə gətirdi. Lentin yaddaşına üz tuturuq.
Bələzilərimiz Azərxanlar oğlunun 12 yaşında ifa etdiyi baş tariteli dinlədik. Əminəm ki, ailə üzvləri kimi sənəti sevənlərin də ovqatı, halı eynidir. Bugün hər kəs o yoxluğa köhlənib. Amma əgər sənətdən danışırıqsa, əgər bu proqram bugün bir sənət ocağına həsr olunubsa, bu o deməkdir ki, Azər yaşayır. Bəli, onu yaşadan böyük bir sənəti var idi. Siz bu ifaya fikir verdinizsə, bu 12 yaşlı uşağın ifası deyildi. Yəni, sanki bir böyük adam, sanki bir başqa əl o sazı ifa edirdi. Bu da təsadüfü deyil. Bildiyiniz kimi, Aşıq Xanlar, Əmrah Gülməmmədov, Kamandar və Ədalət Nəsibov kimi çox dahi sənətkarlardan sonra hələ bu oxunuş tərəfini demirəm Aşıq Əhbər və İmrandan sonra yəni belə az bir müddət ərzində bu cür həm ifaçılıqda, həm oxuda bu cür tez möhür qoyan bir sənətkara çevrildi. Bu mənə görə sazı az çox bilən adam kimi deyirəm, möcüzə kimi bir şeydir. Açığım deyim ki, bu qədər qısa vaxtda və onlarla təxminən çağdaş ola-ola tamam fərqli, tamam istiqamət başqa, həm də o ustadlardan nələrsə daşıya-daşıya, yəni onlardan nələrsə öyrənə-öyrənə tamam orijinal bir yol qoydu və xüsusilə baş saritel ifasında o elə bir zirvə fəth elədi ki, mənə elə gəlir ki, o zirvə əbədi olaraq xanlara məxsus olacaq. Mənim yadımdadır, mən uşaq ikən efirlərdə həmişə o verilirdi, verilişlərin başında, ayağında, həm də yarımçıq qalırdı həmişə. Və biz belə həsrətlə qalırdıq ki, bu havaya nə vaxt bütöv qulağasa biləcəyik. Belə həmişə o havanın mən şəxsən həsrətində qalmışam. Və Azər də Allah rəhmət eləsin, ruhu şad olsun hər ikisinin. 12 yaşda doğrudan bu cür ifa, haradasa xanlar səviyyəsində ifa. Düzdür, gözün açıb onları görmüşdü filan, ancaq məncə o əsas səbəb o deyil. Əsas səbəb mən deyəndi ki, o ilahi bir kod uydu, onun canında o od var idi. O ifaya qulaq asıb mən musiqi zövqünə dalıram. Amma birdən yadıma düşür ki, bu ifanı təqdim edən 12 yaşlı Azər uşaqlığını yaşamayıb. Bütün o ruhlar aləmi ilə olur. O yükü çəkmək var o havanın. Çox ağır söhbət dəqiqət. Yəqin ki, biz anlaşa bilirik. Siz özünüz də, bəli, özünüz də izləmişsiniz, yəqin Ehtiram bəy də təsdiqləyər. Aşıqlar var ki, 60 yaşda məhz baş saritəli ifa eləyə bilmirlər. O havanın nəsə qəribə bir sehri var. O yaşda o cür ifa doğrudan fenomenal bir məsələdir. Çox sağ olun, minnətdaram. Ehtiram əllim, necə düşünürsünüz? Azər xanları oğlunu aşıqlardan ayrı təsəvvür və təhlil etmək mümkündürmü? Belə deyim, sualı davam etdirərək. Azər atasının adının o sənət ağırlığından, o şöhrətdən sıyrılıb müstəqil sənətkar kimi özünü təqdim etməyi bacardı mı bu 35 ildə? Çox yaxşı xatırlayıram. Rəhmətli xanların evində biz dostlar yığılanda Azər balaca uşaq idi. Bizə 12 yaşlı kadrı tamaşa elədik. 9-10 yaşından Azər həmişə gəlirdi. Əmilərinə atasının dəvəti ilə ifalar eləyirdi. Adamın o içində bir yanğı vardı. Sonra Azər danışırdı, atası xeyli neçə illər çalışıb ki, Azəri sənətdən ayırsında özü çəkdiyini çəkmişdi axı. O tanrı lütfu olan o saza bağlılıq, saza könül verməyin səadəti ilə bir yerdə bir ağrısını da yaşamışdı. Və o doğrudan istəmirdi ki, Azər də onun yolçusu olsun, amma Azər gözünü açıb, bayaq siz qeyd etdiyiniz kimi, gözünü açıb o qədər bu sazın o ilahi sədasına bürünmüşdü ki, Azər ömrü boyu həmin o sədanın, o səsin, o ağrının, o fəryadın, o qəhrəmanlığın bunların heç birinin içindən sıyrılıb çıxa bilmədi. Azər Azərbaycan ifaçılığında öz möhürünü vurmağa bacardı. O təkcə tutalmı, klasik havaları ifa etmədi. O muğamı da bizim çox gözəl ifa elədi. O bəstəkar, məsələn, ilk dəfə çırpınırdım Qara Dəniz. Çox yüksək səviyyədə ifa etdi. Ondan sonra neçə-neçə mahnıları, qalmaz belə, qalmaz dünya, başqa mahnıları. Yəni, Azər o atasından aldığı o enerjini daha da qabağa apardı. Mən sizə deyim, bugün Azərin yoxluğundan sonra gənclər Azəri çox yüksək səviyyədə götürürlər, Azərin yolundan gedirlər. Bilirsiniz, Qorxmaz bəy, siz gözəl bilirsiniz bu sahəni, amma sənətin bütün sahələrində bu cürdür. Yəni, bir gün böyük sənəti öyrəndiyi insanlar sənə mane olmağa başlayırlar.
Yəni tutaq ki, rəhmətli Kamandar Əmrah Gülməmədovun yanında şəhidlik eləyib. Ancaq həm də mənə elə gəlir Kamandarın o öyrənməyindən daha çox onun ən çətin işi məhz Əmrahdan sonra Kamandar ola bilmək idi. Eyni zamanda bugün biz Əli Quliyevi mütləq yada salmalıyıq. Bizim böyük ustadımız yeri gəlmişkən Azər Xanlaroğlu ilə şəxsən mən o tanış eləyib. Ondan elə bizim münasibət başlayıb. Yəni bunlar ədalətin yanında şəhid olublar bir müddət. Xanlarla Əli Quliyev bilirsiniz ki, ədalətdən öyrənmək asandır. Ədalətdən sonra Əli Quliyev və xanlar olmaqdır işin qəliz tərəfi. İndi biz deyirik ustad oğlu şəhid olmaz. Bunu başa düşdük. Amma bir gün gəlir xanlar həm bir sənətkar kimi, ata kimi sənə kömək eləyə bilər. Ancaq sənətkar kimi səni əzməyə başlayır mənəvi cəhətdən. Yəni, və sən onun altından bəli, həm şöhrətin, həm ifaçılığının təsirinin altından çıxmağı bacarmalısan. Yəni sevindirici hal budur və bu veriliş də sübut eləyir ki, Azər tamamilə atasının təsirində sözün yaxşı mənasında qalmadı. Ondan öyrəndiklərini tətbiq eləyib, ehtiram edildiyi kimi yeni eksperimentlər alınan eksperimentlər eləyə bildi Azər. Çox sağ olun bir daha minnətdaram əziz və dəyərli tamaşaçılarımız. Bəli, bugün Azərbaycan aşıq sənətinin solo ifaçılıq mərhələsinin ən son dövrünün çox parlaq bir siması sıralarımızı 35 yaşında tərk edən Azər Xanlaroğlundan, onun sənət dünyasından danışırıq. Və istərdim ki, bu söhbəti hələlik burada dayandıraq. Yenə də üst tutaq qara sazımıza bir gözəl aşığımızı dəvət etmək istəyirəm. Aşıqxanlar Məhərrəmov və Əli Quliyev İFA məktəbinə sadiqliyi ilə seçilən, gəncliyinə rəğmən böyük tamaşaçı auditoriyasının da sevgisini qazanan Şəhriyar Qaraxanlını dəvət edirik. Buyursun. Sona gelin Çeşmi xumar ey ne bakırsak ne bakırsak Mən yandırıp yakırsan, yakırsan Heş yazın mer, heş yazın mer Didem senle ney didem senle Sarı telli ince belli Bizim elli ley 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 Çeşmi xumar nə baxırsan Kileyliyəm müdəm sənlə Məni yandırıb yaxırsan Heç yazım verdidəm sənlə Baharın olmaz qarımdan Solarsan ahuzarımdan Bir ox da vurubsan ciyarımdan Sağalan döy zədəm sənlə
Azərbaycanı. Dastından işmədim ey bada, kemalam yetem burada, kemalam yetem buradan. Ay derdin alma, ay derdin alem, ay derdin alem. Başır değer ey bu dünyada, başır değer ey bu dünyada. Belene zelay bedem senden, sarı tellin ince belli, bizim elli Leyla Leyli. Dəstindən işmədim bada, Kamalam yetəm murada, Bəşir deyər bu dünyada, Ölənəcəm bədəm səndən, Ölənəcəm bədəm səndən. Ustadlara rəhmət. Şəhriyar Qaraxanlının ifasını dinlədik. Təşəkkürümü bildirəm, çox sağ olsunlar. Azərxanlar oğlu nə auditoriya tamaşaçı sarıdan, nə sənətkarlar baxımından o ətraf sarıdan körlük çəkmədi. Bugün hər kəs onu qardaş kimi xatırlayır. Bugün hər kəs onu əzizliklə adını dilə gətirir. Xalq dilində şirin adam sözü var. Bəli. Şirin, çox şirin adamı idi, şirin dostuydu. Azərlə adi telefon danışığında, şəxsi ünsiyyətdə, məclisdə ümumiyyətlə onunla yorulmaq olmurdu. O həmişə bizə deyirdi ki, sizlə mən yorulmuram. Mən ona deyirdim, əksinədir, biz səndən heç vaxt yorulmuruq. Yəni, bir doğrudan... yazınız var idi, Şərif bəy. Çox təsirli yazı idi. Elə mənə elə gəlir ki, əsl dost münasibəti idi. Həm də peşəkarlıq, ədəbiyyat sahəsində siz həqiqətən ustadlardan birisiniz. Çox sağ olun. İki xanlar arasında son dərəcə o sarı simi gözəl tuta bilmişdiniz. O doğrudan ölüm ayağındadır. Özü demişdi ki, belə baxıram atam xanlardır, belə baxıram oğlum xanlardır, qalmışam arada. Və mən o yazıda yazdım ki, görünür, ata xanlar ağır gəldi, çünki həm də sənət tərəfi var idi. Biraz belə həssas məqam idi, həm də ölüm vaxtı biraz emosiyalarla yazılmışdı yazı. Ancaq düşünürəm ki, həqiqəti ifadə edir, bir dost sözü idi doğrudan da. Azərin itkisi hamımız üçün çox ağır oldu. Təkcə o sənətkar itkisi deyildi. Siz demiş, gözəl bir Azərbaycan oğlu, vətənpərvər, olduqca mehriban, təmiz, üst tutulası bir gözəl bir oğlanıydı. Yəqin ki, Azər sağ olsaydı, sıralarımızda olsaydı, bu ocaqla bağlı verilişdə israrla deyərdi ki, birinci bir aşıqanlara üst tutaq, ondan bir ifa eşidək sonra. Bu, həm bir ata-oğul münasibətindəki o yazılmamış qaydalardı. Yəni, yaşayıb qutara bilmədi. Atası ilə bağlı, onun etkisi ilə bağlı travma onu heç vaxt tərk eləmədi. Əzizlərimiz, nə yaxşı ki, qədir bilən insanlar bir vaxtlar lint alınmış materialları, aşıq sənəti ilə bağlı tədbirləri qoruyublar və bugün onlar bir tutiya kimi bizim əlimizdədir və biz də böyük sevinclə sizlə bölüşürük. İndi isə yenə də Dentin yaddaşına boylanacağıq. İllər əvvəl Aşıq İmran Həsənovun gibi
Bəli, hörmətli televiziya tamaşaçıları, dəyərli ozan sevərlər, Aşxanlar Məhərrəmovun ifasında biz baş sarı teli dinlədik. Qısa bir fasilə var, az sonra yenidən birlikdə olacağıq. Etiram müəllim, sağlığında ustadı çox görmüşdünüz. Aşxanların sənətkarlığına tən bir şəxsiyyəti də var idi. Bəlkə biraz bu məziyyətlərdən danışaq. Aşxanlar öz sənətini, öz könlünün çırpıntılarını ovutmaq üçün o böyük insanlığından çox maharət istifadə edirdi. Mən sizə bir söz deyim, bütün aşıqlar, böyük sənətkarların ümumiyyətlə hamısının həyatı qərib olur. Amma harada aşıqanlardan söhbət gedirsə, mütləqon ürəyinin böyüklüyündən, onun süfrəsinin açıqlığından, könlünün genişliyindən mütləq söhbət açılır və deyim, hər sənətkənə nəsib olmur həmin o boyda ürəkdən yaşamağa bacarsın. O boyda könlünü, ürəyini, süfrəsini dost üçün, el-obay üçün, dost-qardaş üçün açsın. Aşıqanlar o cəhətdən doğudan əvəzsiz idi. Və Azər də ot köküsdə pitər, necə deyərlər, Azər də həmin o yolu çox məharətlə və yeri gələndə çatasından geri qalmayaraq davam etdirirdi. Azəri tanıyan dostları çox gözəl bilirlər Azərin nə boyda səxavətdir, nə qədər ali canab, nə qədər könlü geniş, ruhu geniş adam olduğunu. Bəyək Şərif bəy çox, biraz da köyrək detallara toxundu. Əslində, Azər xanlar oğlu onu tanıyan dostlarının hamısının həyatının bir parçasıydı. Biz Azər itirməkdən ömrümüzün doğrudan içimizdə elə bir sim qırıldı ki, içimizdən elə bir tel qopdu ki, bu biz öyrənə qədər. Bu insanı torpağın altına daşıyır da vaxtsız ölümləri ilə. Və Ehtiram bəy deyən dedikcə yadıma düşdü. Bu ağıllı telefonlar çıxanda gördüyü enerjini çox saxlamırlar da. Bilirsiniz, əvvəlki telefonlar 3 gün saxlayırdı. Yadıma düşdü ki, görünür həyatı bu cür ürəklə yaşayan, bu ağıllı telefonlar ona görə çox saxlamır enerjini ki, həm yaxşı göstərirlər, həm səs effekti var filan. Görünür insan da necəsə bu cürdür. Yəni, ürəklə yaşayanda, hər sahədə böyük olanda görünür o ilahinin enerjisini tez sərf eləyirlər. Səməd Vurun haqqında deyilmişdi ki, o əslində 50 il müddətində çox uzun yaşaya bildi. Bu bütün böyük adamlara aiddir ki, tutaq ki, bizim Cəfər Cabbarlı çox qısa ömürə nələr sıxışdırdı. Elə insan 100 ilə heç onu eləyə bilmir də. Xanlar Məhərimov doğrudan o qısa ömründə və o ifada da gördüyüz, o yeganə böyük sənətkar idi ki, mən bu toylarda anekdot danışanlardan danışmıram, söhbət səhnədən və ciddi sənətdən gedir. Xanlar Məhərimov yeganə böyük sənətkar idi ki, havanın ən şirin, ən mürəkkəb nöqtəsində sazı saxlayıb lətifə danışa bilirdi. Və heç vaxt o orada süni yamaq kimi görünmürdü. O qədər kalorit onda güclü idi ki, o qədər çalğısında həyat eşqi o qədər çox idi ki, onun səsi də, manerası da, haradasa kənardan kiməsə, bilsən, yanlış görünə biləcək bir hərəkəti də otururdu onun ifasına. Özünə o qədər arxeyni idi ki, sənətkar. Mən onun bir ifasında da onun həyəcanını, barmağının titrəməsini, məsələn, aşıqlar mən görmüşəm ki, saz köykdən düşən kimi özünü itiriblər. Xanlar Məhərrəmov saz köykdən düşəndə onu anekdota çevirib sənətin bir ornamentinə çevirirdi. Çıxışının bir şirin məqamına çevirə bilirdi. Çünki özünə çox arxeyni idi, bilirsiniz. O özünü səhnənin belə deyək hakimi sayırdı. Bu mənada da çox əvəzsiz insan idi. O da görünür o milli insan olmasından, Azərbaycan folklorunu gözəl bilməsindən irəli gəlirdi. Doğru. Xalq şairi Zəlimxan Yaqub deyirdi ki, ruhlar cərgəsində çəkər sanımı el deyər, itirdim Zəlim xanımı, xalları, gülləri, alıb canımı, ya saz öldürəcək, ya xanlar məni. Davam etdirin. Aşıqanlar, görənlər, bilənlər xatırır ki, belə boylu, puxunlu, cəsədli bir adam idi. Ancaq aşıqanlar saz çalanda sanki o saza dönürdü. O sazda ifadə olunur. Yaşayırdı da o. Yaşayırdı. Azər xanlar oğlu da eynən atasının yolu ilə gedib. Azər xüsusilə son ifalarında mən xatırıram ki, Azər öz həyatını çalırdı, öz ölümünü çalırdı. İlə məqamlara gedirdi. Doğrudan adam rəyi partlaya bilər. Ömrü qabaqlayıb getdin. Elman Tozun şehridir, doğrudan bu belədir. Adam rəyi partlaya bilər. Bu qədər enerjini saza qoymaq, bu qədər ürəkdən çalmaq. Dəyərli tamaşaçılarımız, müasir Azərbaycan aşıqlığına 20-ci əsrdə olduğu kimi Tovuz aşıqlığı bugün də
çox istedadlı, bacarıqlı sənətkarlar bəxş edirlər. Onlardan biri həm aşıq kimi, həm pedagog kimi bugünün gəncliyinə, sənətin sirlərini aşılayan Elməddin Məmmətlidir. Biz könül xoşluğuyla aşıq Elməddin Məmmətlini dəvət edirik, buyursun. Səni haqlamadı, ölümü haqlayıb getdin. Sabahı qatdın dünənə, ömrü qabaqlayıb getdin. Var bilirdik yoxumuzu, qəsdin pozdu yuxumuzu. Bilə-bilə ruhumuzu havalı saxlayıb getdin. Sığalı xanlara çəkdin, sığalı xanlara çəkdin, sazı nə hallara çəkdin, sazı nə hallara çəkdin, sən də mi xanlara çəkdin, sən də mi Gəldin də çağırıb getdin alələ Gəldin də çağırıb getdin Gəldin də çağırıb getdin Gəldin də çağırıb getdin Sığalı xallara çəkdin, sazını hallara çəkdin. Sən də mi xanlara çəkdin, gəldin də çağlayıb getdin. Ölmək olmur ölənlərlə, qalmaq olmur qalanlarla. Barışmadın olanlarla, boğçanı bağlayıb getdin. Sen bizi ağlayıp
Əzizlərimiz bəli, Şah Saray havası eşitdi, Yelməddin Məmmədli təqdim etdi və şair İrman Tovuzun həqiqətən yana-yana, içini dağlaya-dağlaya Azərin ölümü ilə barışmayan mövqeyinin deyək, məhsulu olan, ifadəsi olan bir şiirini eşitdik. Bir daha minnətdarımı bildirirəm. Bəlkə bir Azər xanları oğlunun yenə bir ifasını eşitdik, çünki bu proqram onun adı ilə bağlıdır. Heç vaxt itirmədən yenidən Azər xanları oğlunun ifasına üst tuturuq. Bəli, hörmətli tamaşaçılarımız, Azər xanları oğlunun lentin yaddaşında qalan, bizim üçün əziz olan bir ifası ekrana gəldi və elə bilirəm, Azərsiz günlərdə Azər sevərlər üçün, dostlar üçün, sənət sevərlər üçün və məxsus olaraq Azər ailəsi üçün, Aşıxanlar ocağı üçün təsəlli oldu. Ən azı bir neçə dəqiqəlik də olsa, yəqin ki, bu ifa ovuda bildi. 35 illik ömrünü bir zaman tərəzisinin gözünə qoysaq, əlbəttə ki, çox az gələcək. Yox, uğurlarını, sənət uğurlarını
ölçsək, yetərincə ciddi bir uğur qazana bildi. Mən Aşıxanların həyat yoldaşı, bizim əzizimiz Xəzəngül xanımın adından təşəkkür edirəm. Azərin bacılarının adından, təravətin, mətanətin, Aygün adından təşəkkür edirəm. Bu qədirşünaslığımızı heç vaxt unudulmayacaq, var olun. Çox sağ olun, minnətdarım. Bu arada bir də bizim həmkarımız, gözəl qələm sahibi Çiçək Mahmud qızına təşəkkür edirəm ki, Azərin ölümündən sonra qısa müddətə çox mükəmməl bir film hazırladı. O filmi ərsəyə gətirdiyinə görə Çiçək xanıma təşəkkür edirəm. Bax, beləcə bir proqram yekunlaşdı. Mən sizə gəldiyinizə görə dərin təşəkkürümü bildirirəm. Hər halda bir vaxtın verdiyi fürsət nə qədər mümkün idi, o qədər biz Aşıq Azərdən, onun mənsub olduğu sənət ocağından danışdıq. Əziz və dəyərli tamaşaçılarımız, Azər Xanlar oğluna həsr etdiyimiz efir saatı yekunlaşmaq üzrədir. Sonda Şəhriyar Qaraxanlının ifasında bir musiqi ilə bu proqramı tamamlayacağıq. Və o elə bir şeir oxunacaq ki, orada bütün ataların övladlarına münasibəti özünü bürüzə verəcək. Bəlkə də nə baxsa Aşıq Xanlar Azər üçün təxminən bu şeir olmasa da bir başqa bu məzmunlu şeir oxumuşdu. Bəlkə də nə baxsa Azər bir dilqəminin, bir kövrək mansırının, haradasa bir bəhməninin sığalı ilə oğlu balaca xanlara öz ata mehrini, məhəbbətini isar eləmişdi. Nə bilmək olur? Bütün hallarda bu şeiri Azər xanlar oğlu və bütövlükdə atalar haqda yazılmış bir şeir və bir musiqi kimi qəbul edin və onların o əziz xatirəsinə, ruhuna itaf edirik. Atan gözü sulu adamdın oğlum, atan gözü sulu adamdın oğlum. Durduğu yerde cep hönkürebilir, oxlan er ara bir bağrının başı, göllen er ara bir gözünün yaşı. Suların sonası ağla der onu, kövrələr dağların göy dumanına, dumandan sonrası ağla der onu, dumandan sonrası ağla der onu, ağla der onu. Atan gözü sulu adamdın oğlum, atan gözü sulu adamdın oğlum. Durduğu yerdece hönkürebilir, denizin mavisi otun yaşılı. Sümbülün sarısı ağla der onu, bu zalim dünyanın, zulüm dünyanın. Bu zalim dünyanın, zulüm dünyanın. Beşikdə bəbəsi qara qəbirdə, qocası qarısı ağla der onu, qocası qarısı ağla der onu, ağla der onu, ağla der onu. Thank you.
Atan gözü sulu adamdın oğlum. Atan gözü sulu adamdın oğlum. Durduğu yerdece hönkürebilir. Bu zalim dünyanın, zulüm dünyanın. Bu zalim dünyanın, zulüm dünyanın. Daş altta gürzesi kahərləndirir. Gül üstdən arısı ağla der onu. Vaxt olur lap elə sən dişlədiyin. Almanın yarısı ağla der onu. Almanın yarısı ağla der onu. Atan gözü sulu adamdın oğlum. Atan gözü sulu adamdın oğlum. Atan gözü sulu adamdın oğlum.